Və sonda 11 ay ərzində Azərbaycana 1 milyon 893.000-dən çox turist gəlib. Bu, ötən illə müqayisədə 30%-dən çox artım deməkdir. Bu haqda Ulu Öndər Heydər Əliyevin 100 illik yubileyinə həsr olunmuş Azərbaycan Turizm Samiti 2023 tədbirində məlumat verilib. Pandemiyadan sonra da ölkədə turizm sayəsində bərpa prosesinin sürətlə davam etdiyi vurgulanıb. Qeyd olunub ki, bu aydan etibarən turizm bələdçilərinin sertifikatlaşdırılması üçün imtahanların təşkili də nəzərdə tutulub. Artıq mehmanxanaların ulduz kateqoriyaları üzrə qiymətləndirmə meyarlarına uyğun olaraq il ərzində ulduzlaşma üçün müraciət edən 173 oteldən 114-ünün auditi başa çatıb. Tədbirdə yeni və unikal turizm məhsulu kimi Palçıq Vulkanları turizm kompleksi üzrə işlərin yekunlaşmaq üzrə olduğu qeyd olunub. Konfransda Heydər Əliyev və Azərbaycan turizmi sənədli filmi və kitabının təqdimatı da baş tutub.